Salam əməti kanalınız izləyicilərimiz. Bu gün sizlərə deməli Xırdalan şəhərində Abşeron Gəncəler şəhərzi yaşayış kompleksində təcili satılan bir evi təqdim edəcəyik. Bir çox əşyalarla, demək olar ki, əşyaların çoxu hamısı qalacaq. E, cəmi 41500 manata yeni tikili binada 2 otağa düzəlmə bir mənzili təqdim edəcəyik. Biz hal-hazırda qonaq otağındayıq. Evdə kabel televiziyadır, telefon xəttidir, internetdir. Yəni bu kommunikasiyaların hamısı var. Suyu, qazı, işığı var. Mənzil yeni tikili binadadır. Uğurlə 2 otağa düzəldilib. Biz hal-hazırda baxın, qonaq otağındayıq. Bura mənzilin qonaq otağıdır. Geniş, yaxşı ölçüdə qonaq otağı var. Qonaq otağının baş tərəfində deməli balkondur. Balkon olan hissəyə mətbəx yığılıbdır. 50 kvadratlar adətən bu formada bölücü olunur. Binanın arxa istəsi açıqlıqdır. Baxın. Mənzil hündür mərtəbədədir. E, yəni 11-ci mərtəbədədir. Bina 11 mərtəbəlidir, sonuncu mərtəbədədir mənzildə. Mərtəbədir, yəni mansard deyil. Məxəllə bu kompleksdə mansard anlayışı da yoxdur. Mətbəx bu formada yığılıbdır. Bildiyim qədərilə, eee, deməli Paltaryan maşın qalacaq, mətbəx mebeli qalacaq. Həmçinin e, bəzi digər əşyalar da qalacaq. Ümumiyyətlə bir çox əşyalarla birlikdə satılır. Keçək indi dəhlizə, dəhlizdən yataq otağına və sanitar qovşağa baxacağıq. Baxın burada telefon xəttidir, deməli internetidir. Giriş istədi, giriş baxın sol tərəfdə qapıdır. Girişdə belə bir e, deməli şkaf da yığılıb. Baxın bu sol tərəfdə şkaf yığılıbdır. Dəhlizin ümumi görüntüsü. Dəhlizdən sağ tərəfdə başda sanitar qovşaq yerləşir. Hazır vəziyyətdədir. Aman tualet, yəni birlikdədir. Aksessuarlar yığılmış vəziyyətdədir. Sanitar qovşaqdan sol tərəfdə isə yataq otağı yerləşir. Bura yataq otağıdır. Sadəcə bir ara kəsmə qoyulubdur. Baxın, bu hissə bu, yəni yataq otağının bir hissəsidir. Digər hissəsi isə irəlidədir burası digər bir hissəsi. İstəsəniz, yəni bu ara kəsməni götürə bilərsiniz. Sadəcə ev sahibi bildirdi ki, yəni o da mənzili alarkən bu formada alıbdır. Yəni bölcü bu arada olan divarı, belə deyək də, alçıpanla yığılıb səfərləmişsə. Buranı götürmək mümkün deyil. Belə bir yataq otağı 41500 manata yeni tikili binada, mənzil 11-ci mərtəbədədir. Otaqlar işıqlıdır, yəni həm qonaq otağı, həm yataq otağı. Ekranda aşağıda satıcının nömrəsini görəcəksiniz. Bu nömrələrlə əlaqə saxlayarsınız. Biz sizə, yəni bu mənzili göstərərik. Videonu bəyənməyi unutmayın. Bu mənzil haqqında rəyinizi yazın. Bir daha qeyd edim, bütün əşyalarla birlikdə satılır. Həmçinin bu kompleksdə satışda olan digər Təmirli və təmirsiz mənzillərimiz də var. Ekranda aşağıda gördüyünüz nömrələrlə əlaqə saxlayın.